Yaxın qohumlarının xəstə, müalicəsinə təcili pul lazım olması adı ilə vətəndaşlara, xüsusən yaşlı nəsil nümayəndələrinə kütləvi zənglərin edilməsi və onların pul vasitələrinin ələ keçirilməsi faktları polis əməkdaşları tərəfindən araşdırılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən RTV-yə verilən məlumata görə müəyyən edilib ki, 8 və 13 iyun 2024-cü il tarixlərində naməlum şəxslər əvvəlcədən müəyyənləşdirdikləri vətəndaşlarla xaricdən ev telefonu vasitəsilə əlaqə saxlayıb, onların yaxın qohumlarının başına bədbəxt hadisə gəldiyini bildirərək yardım göstərilməsi üçün pul tələb ediblər. Həmin şəxslər əvvəlcədən Telegram sosial şəbəkəsindən sifariş etdikləri kuryerlər vasitəsilə pul vəsaitlərini zərər çəkənlərdən alaraq kriptovalyuta hesablarına köçürməklə ələ keçiriblər. Qeyd olunan hüquqa zidd əməllər nəticəsində naməlum şəxslər ümumilikdə 10 vətəndaşa 240.900 Amerika Birləşmiş Ştatları dolları və 55.100 manat maddi ziyan vurublar. Bakı şəhərində polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə kuryer qismində hadisələrin törədilməsində iştirak edən 14 nəfər saxlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Cinayətlərin təşkilatçıları və digər iştirakçıların dairəsinin müəyyən edilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir.